Bu kimin pis sefidi görəsən ha? Bugün səhər saat 4 radələrində Bakı-Quba-Rusiya Federasiyası ilə Dövlət sərhədi avtomobil yolunun 104-cü kilometrində Siyazan rayonu ərazisində 2 nəfərin ölüm ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Rakür olub da bu. Hərəkətdə olan Şaqman markalı yük avtomobili körpüdən aşaraq dəmir yolu xəttinin yaxınlığına yuvarlanıb. Hadisə nəticəsində avtomobilin sürücüsü Bakı şəhər Xəzər rayon sakini 39 yaşlı Rəşad Əzizov və sərnişin Naxçıvan Muxtar Respublikası Şərur rayon sakini 18 yaşlı İnşallah Məhrəmov aldıqları ağır bədən və yana xəsarətlərindən hadisə yerindəcə dünyasını dəyişiblər. Oy bilə, ağ başını körüksüz bilə. Rakür olub da bu. Onların dayı bacıoğlu olduqları bildirilir. Faktla bağlı araşdırma aparılır. Emin Kərimov, Cabir Məmməd, Səs TV, Siyazan. Arxadan baxmaq lazım, niyə onun önləsinə? Oy bilə, ağ başını körüksüz bilir. Rakür olub da bu.